Manaf Ağayev özündən çıxdı. Manaf Ağayevin oğlu avtoşluq edir. Allah yalancının bəlasını versin. Oğlum o tərbiyənin yiyəsidir. Sərt mesaj. Mənim evladımı, mənim xətrimə dəyənin xətrinə elə deyərəm ki, Allahın onun olsun ömür bunu aylanmaz. Praman Şuşalı ilə onun keçmişin xatırlatdılar. Niyə? Nazilə dilə gəldi. Nə manafa ehtiyacım var, nə manafdan çayım gəlir, nə suyum gəlir. Neyniyim mən indi? Əli bəy kimləri ələ saldı? Aman Allah! O da lovdur show biznes, qaçaqaçdır qovaqovdur show biznes. Yolunu düz gedə bilmir bu modeldir, danışır ət dökülür. Studiyada gergin anlar yaşandı. Bütün bunlar saygıyla. Verilişin sponsorları: ADX İnşaat, Çiçək Xalı,